Belly full, Jack Daniels, Red Bull. Başparlanır vaziyet zor. Bakıda belə gecelerimiz bol. Kızlar gezir özüne elita. I am a Lolita. Of, bunlar belə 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 geyini. Axı sen yesen bunun neyini. Tepeden dırnağa kadar şık. Kim dedi ki biz kocalmışık. Kaça kaça kuş kimi kucuma uçur. Cebimde paralarımın kaç suçur. Hələ təzə cümüşe gəlir tamam. Səhərədə hamı oyaq. What?